Salam dostlar, hal-hazırda biz Noru Bulağı deyilən ərazidəyik, el arasında Noru Bulağı deyilən. Və dostlar, budur, buradayıq. Bura istirahat mərkəzidir. Yəni, elə demək olar. Qazaxda yerləşir. Buranın bir tarixi var, deməli, bir gənc qəza nəticəsində həlak olubdur. Gördüyünüz o dağda. Onun xatirəsinə atası buranı inşa edibdir. Bizim bura əsas gəlməkdə məqsədimiz dincəlməkdir və burada gördüyünüz kimi süfrədə şirniyyatlar falan var. Samavarımız oradadır. İnşallah samavarımız dəmlənsin və biz də bu gözəl meşə mənzərəsində, meşə havasında çayımızı içək. Dostlar, biz Britaniya Dırmaşı dağı görmək üçün. Bax, buralardır. Görünəcə özəliyim. Oranı... Ümid edirəm ki, videonu bəyəndiniz. Hələlik, sağ olun.